80 nömrə tutumlu elektron ATS Qusarın Qayakənd kəndində yerləşir. Qusar çayının sağ sahilindən uzunluğu 4100 metr fiber optik kabel çəkilib ki, bununla 2400 metr hissəsi yeraltı aparılıb, daxili xətt şəbəkəsi yenilənib. Bu arzuda idi ki, bizim kəndə telefon çəkilsin. Nəhayət ki, arzumuz həyata keçdi. İndi hara istəsək azad götürüb evdən danışırıq, zəng edirik. Həm də ki, bütün dünyaya çıxışımız olub, internetimiz, evimizin içində hər şey. Bu vaxta kimi bu kənddə rabitə xidməti yox idi. İndi yaxşıdır ki, bizə təzə ATS tikiblər, təzə ATS-i açıblar, indi rabitə xidmətimiz yaxşılaşıb. İnternetdən də istifadə edə bilirik. Uşaqlarımız da dərsləri oxumaq üçün internetdən istifadə edir. Şəhərlər arası Skype-la danışmaq da bizim üçün asanlaşıb. Rayon mərkəzi elektron ATS-də Yeni Həyat, Quzunqışlaq, İmamqulu kənd, Avaran, Kirik, Düztahir, Şirvanovka və Gündüzqala kəndlərində də DESLAM avadanlıqlar montaj olunaraq ümumilikdə 380 ədəd internet port artırılıb. Bizim abunəçilərimiz yüksək keyfiyyətli, yüksək sürətli internet və telefon xidmətlərindən istifadə edə biləcəklər. Gələcəkdə digər xidmət ərazilərimizdə müştərilərimizə müxtəlif çeşiddə xidmətlərin göstərilməsi istiqamətində layihəmizi davam etdirəcəyik. 2017-ci il ərzində Qusar şəhərində və kəndlərində 485 ədəd yeni telefon xətti çəkilib, internet abunəçilərinin sayında 600 nəfər artım qeydə alınıb. İnternet keyfiyyətinin yaxşılaşdırılması məqsədi ilə şəhər elektron ATS-lərində 7, kənd elektron ATS-lərində isə 31 ədəd müasir Juniper avadanlıqlar, Yeni Həyat kəndində çöl tipli müasir 60 nəfərlik elektron şkaf quraşdırılıb. Şəhər sahəsində ümumilikdə 17 kilometr, kənd sahəsində isə ümumilikdə 35 kilometr məsafədə xətlər təmir olunub. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Qusar.